Hər kəsə salam, Özünət kanalına xoş gəlmisiniz. Dostlar, qarşıma bir məlumat çıxdı. Dərhal istədim ki bu məlumatı sizinlə paylaşım. Deməli, bu gün Azersel hədiyyə olaraq 1 GB təqdim edir abunəçilərinə. Deməli hədiyyəni almaq üçün nə eləmək lazımdır? Gələbə sözünü yazaraq 2525 -25 qısa nömrəsinə göndərmək lazımdır və ondan sonra deməli sizə artıq 1 GB təqdim olunacaqdır. Amma vacib məqam ondan ibarətdir ki, yalnız 4G şəbəkəsində istifadə üçün nəzərdə tutulur. Yəni siz bundan istifadə etdiyiniz zaman burada da qeyd olunan kimi görürsüz qeyd edək ki, hədiyyə internet paketi yalnız 4G şəbəkəsi üçün nəzərdə tutulmuşdur və paketten istifadə müddəti 3 gündür. Yəni sifariş elədiniz, cavab SMS-i gəldi, həmin gündən, yəni həmin saatdan etibarən artıq 3 gün ərzində siz onun istifadə edin bilərsiz və ə, vacib məqam ondan ibarət ki, kampaniya müddəti, yəni onu sifariş etləmək yalnız 14:00-a qədərdir. Ona görə də əgər siz deməli bu kampaniyadan faydalanmaq istəyirsinizsə, ləyincə sorğunu göndərə bilərsiniz. Və, və həmçinin bu videonu dostlarınızla da paylaşa bilərsiniz ki, belə bir kampaniya var və deməli saat 2-yə kimi sorğunu göndərmək lazımdır. Məşinə burtdəməlik keşit mövcuddur səhfəyə. Gəlin açaq onu da baxaq burada nələr yazılır hər ehtimala qarşı. Deməli keçid qatandan sonra ətraflı məlumat burada da gəydə olunur və gördüyünüz kimi burada vacib məsələ ondan ibarətdir ki, istifadə yalnız dördçə üzərindən gedir. Əgər sizdə deməli dördçə qoşulmuyubsa, bunu necə qoşmaq olarsa burada da gəydə olunur. Bu qədər dostlarım, deyirəm ki, məlumat sizin üçün faydalı oldu, sorğunu göndərin və öz hədiyyənizi alın. Kanalımıza abunə olmağını unutmayın və növbəti videolarda görüşməyəmin dilə.